İngiltərənin Daily Mail qəzetinin jurnalistləri Beynəlxalq Bankın həbsdə olan prezidenti Cahangir Hacıyevin xanımı Zamiri Hacıyevanı Londondakı villadan iti gəzdirmək üçün çıxanda fotolarını çəkiblər. Qəzet yazır ki, siz Azərbaycanda 200-300 manata işləyəndə Zamiri Hacıyeva bahalı həyat yaşamağa davam edir. Qəzet Zamiri Hacıyevanın geyindiyi paltarları belə qiymətləndirir. Gucci Ice brendinə məxsus idman ayaqqabısı 1209 AZN, Gucci brendinə məxsus idman şalvarı 1153 AZN, Emile brend günəş eynəyi 631 AZN, Hermes şirkətinin Konstantin brendinə məxsus əl çantası 14151 AZN, hamısı birlikdə 17144 AZN edir. Qəzet itin qiymətini də dəqiqləşdirib 21700 AZN. İtin aylıq yemək və aksesuar xərcləri də təxminən 3200 AZN. Bunların hamısı toplamda 42044 AZN təşkil edir.